Salam əziz dostlar, necəsiz? Ümidvaram ki, yaxşısınız. Bu arada mən də yaxşıyam. Videomda sizlərə eBaydə olmazsa olmazın ən önəmli, eBaydə mağazanız açdığınız zaman, eBaydə satış etdiyiniz zaman, bu eBaydə bütün yerlərdə belədir. Ən çox bu video eBay üzərində olduğu üçün eBaydən məsləhət verirəm. eBaydə mağazanız açdığınız zaman olmazsa olmazın shipping adresi ayarlamanızdır. Yəni göndər adresi. Bu göndər adresi əgər səhv olarsa və ya qeyd etdiyiniz göndər adresinə məhsunuzun çıxış adresi başqa qov, fərqli olarsa və bu 3-4 dəfə təkrarlanarsa meteq hesabınızı yazasmazsınız ya da flaq yadır, flaq yandır satışda düşür. Nəsizə ilk öncə ekran görüntüsünə keçək. Account cent yazan yerə tıklayırsınız. Daha sonra adres yazan bölməyə daxil olursunuz buraya. Buradan shipping adresi yazan bölmənin yanında edit yazan bir düzəndə bölüm var. Oraya tıkladığınız zaman burada daha əvvəl əlavə etdiyiniz shipping adresi, yəni göndərim adresini görə biləcəksiniz. Mən bura deyim olsun deyə 2 dənə göndərim adresi əlavə etmişəm. Siz nə qədər əlavə edirsiniz, burada görəcəksiniz. Bu arada bunlar fake adreslərdir. Adresin yanında edit yazan yerə tıkladığınızda mövcud olan adresi buradan dəyişdirə bilərsiniz. Və altdan görürsüz add new address yazıb, yəni yeni adres əlavə et yazan yer var. Orda tıklayaraq yeni bir adres əlavə edə bilərsiniz. Bu videomuzu az dostlar, bu qədər olsun. Qısa bir video oldu, amma bu videonun önəmi daha çoxdur, çünki məhsumunuzu əlavə etdiniz zaman mütləq şəkildə onun çıxış adresincə əlavə etməsi, yəni bu məhsul hardan gələcək. Bax bu zaman bura əlavə etdiyiniz adres mütləq şəkildə sizin məhsumunuzun çıxdığı adres olmalıdır ki bu adresdə ya sizin kiralandığınız, ərindəyə e, götürdünüz, deponuz və ya əz dostlar məhsulun çıxacağı adres ki, hansı ki siz hansı toptancı ilə işlədirsizsə onun sizə verdiyi adresi buraya əlavə etməyiniz daha əhəmilidir. Bu önəmli birgə də sizlər də paylaşdıqdan sonra digər videolarda görüşmək sözü. Nə qədər vaxtım varsa bayram arifəsinə vaxtım çox yoxdur. Amma nə qədər vaxtım varsa sizlərə bildiyim bütün məlumatları verməyə çalışacağam. Digər videolarda görüşmək sözü. Sağ olun, özünüzdən müqait olun. Bay bay.